bu şirkət siqaret çəkməyən işçilərinə əlavə 6 gün məzuniyyət verir. Yaponiyada fəaliyyət göstərən Piala Inc. adlı şirkət hər il siqaret çəkməyən əməkdaşlarına əlavə 6 gün tətil verir. Rəhbərlik bununla əməkdaşları siqaretdən uzaqlaşmağa təşviq edir. Məlumata görə gün ərzində işçilərin siqaret fasiləsini ayırdıqları bir neçə dəqiqə siqaret çəkməyənlərə nisbətən ofisdən əlavə daha çox vaxt alır. Tütündən istifadə etməyən əməkdaşlar isə çəkənlərlə müqayisədə il ərzində 6 gün daha çox istirahət edir. İşçilərimizdən biri şirkətin təklif və şikayətlər qutusuna siqaret çəkmə fasilələrinin problem yaratdığını bildirib. Baş direktor isə siqaret çəkməyən işçilərə kompensasiya olaraq məzuniyyət verməyə qərarına gəlib deyə şirkətin sözcüsü izah edib. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının məlumatına görə Yaponiyada kişilər qadınlardan 3 dəfə çox siqaret çəkir.